Salam mələkim. Ay, mən bir dəqiq qapışı girdi içəri. Ağız kar kişirmişsən, yerə soxum sən. Nə lazım day qardaşım? Mənə Nisə xanım lazım ki. Əşək buna yələdə. Mənə Nisə xanım, kimsən sən? Ay, salam Nisə xanım. Əleyküm əsəlam. Necəsən, nə var, nə yox? Sağlıqın, kimsən sən? Məni Ceyran xanım göndərir. Ay, Ceyran xanım kimdir? Ekstrasiyon Ceyran. Tanıdım. Sən o... Ay, sağ ol. Ay, hoş gəlmişsən. Ay, gələ, həmişə sən gələ. Çox sağ ol, çox sağ ol. Buyur, yox, burada otur, gələ. Bura yumuşan gələ. Gələ, hoş gəlmişsiniz. Necəsiz? Nə var? Sağ ol, aynı səxan. Xeyr ola, xeyr ola. Xeyrd inşallah. Didi mənə ucundan qulağından. Ceyran xanım. Mən... Uşağı evləndirmək istəyirəm. O gün olsun, nəvə batırsın istəyirəm. Sağ ol, sağ ol. Balalarından görəsən. Çox sağ ol, çox. Gəldim xırda kuruş al veririm. Əcəb eləmsən. Bacın sənin üçün bu dəqiqə nə lazımdır hazır elə. Bilirəm, bilirəm. Sənin rəngindən kalan adam oxşayıb. Gəl, gedib biz çay qoyaq. Mama da onu yolsun yavaş. Daha bacı qurban göstərmə. Öyədən çıxan buradan gözünü ben sana Aynen. Sanışayım. Çay getirin. Getir yine. Bu öyədən çıxan aldı. Hindi var yine koyun. Koy yine. Senin canın için. O karamellerden koyun. Koy. Kaşlar, göz yaşıdır. O piçonu da koyun. Koy ondan da. Dört karat koy. Aynen. Ortada. O birisi o kursa. Atoğan başını da koy. Öleyelim. Olmadı. Bak dört karat yarımdır. Bak kardeşimin ölmüş ile. İki karat yarım temiz taşın üstünde. Yanları da baba hamsıdır. Öğleden çıkma malıdı. O bak ülkesin malıdır. Daha bir git. Kapını açın. Sənin canın üçün, geçin dəfə əlim qapını açın, əlim uzanır ki, satım, demişəm döşün, bəlkə qapını açın, dost gəldi, kalış gəldi, ona verdim. İnanırsan sən, 10 dəfə əlim uzanır ki, olan... Vaxtı! Vaxtı! Hara getdin? Haradasın? Mən buradayım. Harada qayrısız? Neymişsən ki? Nisə xanı? Haca? Mənim Həsəm anı. Son mən nə bilim ki, burada olar da. Hə, Nisə xanım. Ay, Nisə xanım. Zəlzəl oldu bəyə. Olur da, hərdən talçaqlar olur. Hə, yenə demişəm ki, baxma yenə, dosta, qardaşa qismət olan maldır. Öy maldır, öydən çıxıb. Başa düşdüm. Göz yaşı kimi qatları var. Bu rüsiyyət malıdır. Yüksək problem, diş üstündə. Deyəsən, qonaqların gəldi. Qonağım sənin artıqdır. Eyv yox, sən onlarla məşğul ol, mən özüm baxıb yoxluyuram. Neymişsən? Baxıram, yoxluyuram. Nisə. Hə? Kimdir bu kişi? Kişi deyil, ağa. Hə, kimdir bən? Rek etdi. Oy, nə rek etdi daha? Yolçuların. Yolçularıdır. Şəhərdə nə ki yolçu var ha, hamısı bunun yolçularıdır. Gün ortalar bizi soyurlar, akşam apar verirlər buna. Az yaxşı ki. Hə, hə. Nisə bu şeyşi olmağa pılı var. Ağız əlindəki kostümü görmürsən. Hə, hə. Anda bir kostümdür. Yaxşı. Valla. Bir Haşova Bağırov var ya, artist. Ondan da bir də bunda. Bir də bunda. Bu. O da reyk etdi də. Az yaxşı. Valla. Ha, o nəyə reyk etdi? Nə bilim valla. Nisə. O bax, bu çırpanlar var, onlar da buna baxır. Hamısı buna baxır, hamısı. Əstirənlər, kor, şiir, nə biləm, o vergillər. Hamısı bunun adamlardır. Adamlardır, elə əstirənlər. Qapımızı elə əstirənlər. Demə, demə, o Həzrət Abbas haqqı. Da aburumuz, ismətimiz gedibdir. Dönləri evdən bura paylaya paylaya gəlmişim. Əş, bir nəfər olsa dəhtiyarı deyil. 5-6 bir də tökülsün adamın üstünə. Hamısı da pul ver, pul ver. Deyirəm, bunların qabağını alan bir nəçənlik yoxdur. Kimdə ağır? İsa xanım. Hacan. Bir dəqiqə bura zəhmət çək. Bəli. İsa xanım, bu yaxşıdır, deyəsən. Elə bunu deyirəm, 2 saatı, Allah ömür versin sənə. Yaxşı elə, əladır, düşmən gözü çıxardandır. İnşallah sırqalarını da tapacaq, bacı. Ay, sağ ol, ay, çox mübarək, çox mübarək. Yaxşı, bunun qiyməti nə oldu? Bacı canım, mən sənə qiymət demərəm. Sən mənim qərdişimsə, ölən gününə qədər. Çox sağ ol. İki dənə qızım var. Qabağın qulluqçusu olsunlar. Bax, biri gülübükəli, biri mələkə. Allah sağ ol. İki ölsü, mələkə başlaşır. İnişin nabarı. Əş. Əgər mən bunun üstündə qiymət qoyuramsa, bacı qurban gözlər və 3000 euro ver götür. Ooo, bu çox oldu Nisə xanım. Sənin canın üçün 2 bana versin. Yaxşı. Öldürmə cavanları, yazıqdılar. Olan deyirəm də.
Diyen görün. Bir sen görün bunları. Tanış sayram. Yo yo. Ailem bereketli olsun şu inşallah. Şu dolara. Allah'ı versin. Ailelik Allah. Sizse ben koyayım sen. Çok sağ ol. Eyvah eyvah. Ya, biri artık gitti. Sağ olun sakalım. Gün o gün olsun balalarımın toyuna gelin. İnşallah inşallah. Ay kardeş hara gelirsen kapı o yanda böreği o yanda duye kapı. Bak. İsa! Ay İsa! Ay İsa! İsa hanı! Gel! Bu kapının uruçkası ağırdadır. As! Nana da! Yem rolü köyde kapırsa. Armatlı uruçkahtan İsa. Bana uruçkasını çoktan çıkardılar. Yok başı. Dönmüşsen bəzi oxuyanlara kızam diye sərhədləri geçmişsən çoxdan da. Ağa, bu kimdir? Bu bacı bəcrislərin yaraşığı. Tamadadır. Yox, amında tamadan qismet var. Gəsi bəcrislərini, bir oxşayır, bir ağlayır, gəl görəsən. Yaxşı.